Allahın salamı olsun. Hə. Deməli, bura izvesli yerdir deyim, buradan bir çəkiliş eləmək olmasa, hə vallahi, hə, bu da sağ olsun. Hə. Və bu tək çinardır, tək çınar. Aleyküm salam, salamını ver. Salam, herkese selamlar olsun. Aleyküm. Tək çınar. Hə, bu nə gövdəli çınardır, ilahi əllər, şükürlər olsun. Ey, gəldik daha bunun dibində oturduq. Şey də belə. Hamıya da can sağlığı. Bax, bu gözəl cənnət məkanına. Qoy özüm də düşüm. Ey arada bir özüm düşməsəm düz gəlmir. Təkçinarda. Hə, bax belə Təkçinarda da çay içdik. Qəşəng ləzzət elədi. Yola davam. Yola davam. Hamıya can sağlığı. Ən əsas olan odur ki, bu günlərimizə şükürlər olsun. Yerimizdəyik, yurdumuzdayıq. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Xudavənd Kərim Allah Ali Baş Komandanın kürəyində dursun. Bütün hərbiçilərə, qazilərə can sağlığı versin. Polkovnik sən başda olmaqla. Sağ olun, sağ olun. Sağ olun. Şükürlər. Yerimizdə, yurdumuzdayıq. Hə, bax burada Xaçınçay. Xaçınçay körpüsü. Ağdam. Hə, bax bu da Qərbəndin belə deyək, embleması. Qərbəndlilərə də salam olsun. Şükürlər olsun da Qərbənd də tikilir. Maşallah əməlli başlı. Beton zavod da tikilir. Baş Qərbənd. Gözəl Qərbənd. Halaldır vallah, qəşəng də evlər tikilir. Allah, Xudavənd Kərim Allah, Ali Baş Komandanın kürəyində dursun. Nə qədər burada işləyənlər var, zəhmət çəkənlər var. Hamısının da köməyi olsun o gözə görünməz. Maşallah, ucu bucağı da görünmür Qərbəndində. Gözəl yolu, hər şey əladır. Burada uzun dərə. Allah bütün şəhidlərimizə qəni-qəni rəhmət eləsin. Bax burada uzun dərə. Hamının burada böyük xatirəsi var. Bütün Ağdamlıların burada böyük xatirəsi var. Yanında burası üstü gibi. Ha, belə. Bu dəmir yol körpüsüdür, o birisi avtokörpüdür. Bizim istiqamətimiz belə deyim, Qiyaslı qəbirstanlığı. Düz gedəndə də Ağdamdır. Amma gözəldir ha yolunuz hamısı. Bir damcı da polkovnik yorulmur da. Yorulmursa deməli əladır. Hər yerdə də maşallah ey, iş gedir, bax belə. Halaldır vallah. Bax, bura hamısı bizim əkin sahələrimiz olur. Allah cümlə qəbirstanlıq əhlinə, bütün şəhidlərimizə rəhmət eləsin. Gəldik, çatdıq. Allah hamısının məkanı cənnət eləsin. Bax belə gəldik, çatdıq. Qəbirstanlığımıza. Allah hamısına qəni-qəni rəhmət eləsin bütün şəhidlərimizin. Məkanları cənnət olsun. Biz deməyimizlə də deyil, onsuz da məkanları cənnətdir. Allah razı olsun. Allah rəhmət eləsin qiyaslardan şəhidlərimizin xatirəsinə. Allah rəhmət eləsin. Komandir Əli və Ədalət qardaşlarından xatirə. Allah hamısına qəni-qəni rəhmət eləsin. Şəhidlərimizin cümlə qəbirstanlığı əhlinə. Ay maşallah burada da əməlli başlı iş gibi. Halaldır vallah. Halal. Salam aleyküm. Allah hamınızdan razı olsun. Hoş geldiniz. Salam gözəl kənd, salam. Bəh, bəh. Salam Qiyaslı kəndi, salam. Gözəl kəndimiz, gözəl torpağımız, gözəl Salamlar. vətənimiz. Hamısı yaxşıdır, Ağdam da gözəldir ancaq Qiyaslı daha da gözəldir, daha da qəşəngdir. Doğmadır, doğma, doğma. Gözəl kənd. Ay, Salam, salam ay Qiyaslı. Salam məscidimiz. Salam məscid, salam. Gözəl salam, ay məscidimiz. məscid, salam. Kimlər gəlib, kimlər gedib bu məsciddən? Vay Bəli, dəli, bəli, vay, bəli, bəli, vay, bəli. Vallahi Buradan Əsgər, yol yoxdur, Məşədi ha. Həmzə. Vay, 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 vay. Allah hamısına rəhmət eləsin. Ha, Cümlə hardasınız? qiyas əhlinə rəhmət Hardasınız eləsin. siz? Hardasınız? Bax, gəlmişik bura. Bax, bu məscidə gəlmişik. Hə, Hardasınız? Turaçlara bax, ey. Hə, gördüm. Qorqoluzdur ya. Ha, buna bax. ya. Ay gözəl məscidimiz. Ay gözəl. Hə, bax belə. Gəldik məscidimizə. Şükürlər olsun. Belə deyim, ancaq min şükürlər olsun. Öz yerimizdəyik, öz yurdumuzdayıq. Mən buradan gəlirəm, sən buradan gəlirsən. Ay gözəl məscidimiz. Min şükürlər olsun. Min şükürlər olsun ki, Olsun qardaş, biz olsun. bura gələ bilirik. Rahat gələ bilirik. Öz kəndimizə, məscidimizə. Bu deyir, bizim evin daşlarını döşəyiblər bura. Bax bura yerə. O da xoşbəxtlikdir. Elə böyük şeydir. Əla şeydir. Burada təəssüflər edirəm ki, baxan yox. Buna bax, plafon qırılıb. İnşallah külək qırıb da hamısı düzələr. Ya külək. Hə, bax belə, məsciddən aralanaq, girək kəndimizə. Gözəl kəndimiz, gözəl. Gözəl kəndimiz. Nə gözəl gözəl başlamısan. Enişli. Ha, nə gözəllik görürsən sən burada mənim başım. Vaxtilə də enişli görüşlü. Yoxuşlu kənd. Hə, vallahi elə gözəl. Elə bu da gözəl. Dərəsi, təpəsi gözəldir doğrudan da. Ha, böyük xoşbəxtlikdir bura gəlirik. Vallahi. Gələ bilirdik əvvəl, heç kim gələ bilmirdi. Gözəl kəndimiz. Hayf sən. Hayf. Nə qədər hayf desək də amma polkovnik şükür eləmək də lazımdır. Ölmüş şükür, milyard şükür, milyard, milyard. Allaha and olsun. Bir havası var. Gözəl bir hava var, quru. Bəh, bəh. O yapışmaq deyirlər, bədən mədən. Elə bir şey yoxdur. Superdir, Allah and olsun. Hava özümü o qədər yaxşı hiss edirəm. Bilmirəm bu ya havadandır ya elə sevinməkdəndir. Elə havadandır. Buradan da döngəmiz. Onu Deyə. ora dönürük ki, orada. İstiqaməti tapdıq. Hə, bax belə İncilin üstündə nətər Gömgöydür, hələ heç gömgöydür. Hə. Bura bağçanın ayağı deyil. Yavaş-yavaş yuxarı qalxırıq. Yavaş yavaş qalxır yuxarı. Şirkətdə. Nəyimiz var qalır İsmayıllıda, nə bilim orada burada. Qəşəng kəndimiz, gözəl kəndimiz. Çoxdan da elə bir gəlib gedən olmayıb. Yox. Olmayıb yox, ki. Yox. Hə. Bilinərdi də o saat, bilinərdi bax. Çoxdandır ziyarət edib özü. Hə, kimsə də var burada. Görək kimlər var burada. Hə, burada da elə keçilərimizi görmüşük. Keçilərimiz də gəlib. Çəkin, çəkin başınıza dönərəm sizi. Çəkin görün. Salam aleyküm. Beşe bu sakkal tanıyor Akif kişini. Sabansın ona göre salam verir. Salam aleyküm. Qəssab Akif. Ben saçı sakalın var biraz yaşlı görsün. Belki ona göre ilerler. Akif Qəssab Akif. Süleymanoğlu. Süleymanoğlu. Ben niye tanımıram? Sen beni tanımadın. Ama gel benim başına kalkma. Molla Ələsgərin oğlu. Ve onda babam yine evde bıraktı Süleyman kişi gibi. Qəmbər. Qonşu düz böyük. Ha. Ha sənin başına dönərəm Akif. Dayı qocalıq hansınız Akifin oğlusunuz? Mən. Sən eləmi? Mən də İldırımın oğluyam. İldırımın oğlu. Traktor İldırım. Hə, Allah rəhmət eləsin. Ölənlərin rəhmət. Hə, Onun oğlu belə. Yan bayan. hə, keçilər. O Hə, bax belə. Mən deyə bilən bu bitsin. İldırımdır. Süleyman əminin oğlu. Ha, Yıldırım deyirəm. Ya Allah rəhmət elə. Akif. Akifdir. Akif Süleyman əminin oğlu. İldırımın oğlu mənəm. İldırımın oğlu da bax budur. Allah can sağlığı. Allah hamınıza can Sərvət, sağlığı gəl, Sərvət. versin. Deməli Allah hamd olsun. Bu kəndə gələndə hər dəfə də kətdə qiyaslıdan kimisə görürsən, ümumiyyətlə deyirsən ki, şükürlər olsun. Kət yaşayır. İldırımla da xeyli söhbət elədik. Hə, Süleyman əminin oğlu. Allah Səttara qəni-qəni rəhmət eləsin. Elə buradan Tufanı da salamlayıram. Hə, kəndimiz gözəl kənd olur. Hə, bax bu da polkovnikgilin evidir. Raufla gəlmişik. Onun qardaşı oldu. Ha, olar, olar. Bura Əli Zeynalovun evinin qabağıdır. Bu sizin evdir. Ha, bu bizimdir. Bəh. Bax belə. Bəh, bəh, bəh. Kətdə görüş nə gözəl imiş ilahi. Filin baş tərəfdə pəncərələri var idi, ora sökülüb. Bax, Dövə xalanın evidir. Yo, bura Urbabə xalagilin evidir. O Düymə xalagilin evidir. Düymə xala. O düymə. Filin evinə düşməmisən, yer aşağı olur. Yengə bəli, gəl gedək göstərəcəm. Hanı? Gəl. Sizin evdə qədim ev deyil, belə evlərdəndir. Bizim ev hayır, uzun zal idi, qabaq çəkili idi. Bildim, Bakıdan evin böyründən gedirsən ha. Yo, biraz hələ. 7 metr orada bizim zalımız var idi, belə çəkmişdik. O qapının ağzında. Bildim. Hələ var ora. Hələ var. Bağır Baba xalagilin evini keçmişik. Qoy mən sağ deyəcəm də. Bax bu bizim evdir. Bax bu bizim incilimiz. Yolun qırağı. Bax bu tərəf deyil ya. Bura Hümbəkgilin evidir. Hümbəkgilin maşın Aftab xalanın oğlu. Hümbək bizim hovuzumuz. Bax deyir bura Rəhim əmigilin evidir. Babayev Rəhim. Göstər biləcək. Gəl, gəl, hə, kişilər gəlin, hə, kəndinizi gəzin, hə. Gəlin, hə, başınıza dönərəm sizi. Bax bu Gila xalagilin evidir. Denən Gila xala. Denən Gila xalagilin. Bax bu Əhmədgilin evidir. Deyir bax bu yetim Əhməd deyirdilər. Hə, deyir bax bu. Maz Abbas, oğlu Amil. Amir qəsəbədə. Hə, bax bu Amilgilin evidir. Bab evidir. Deyir bura Əzim bəllimgilin evidir. Nəsib əmigilin evidir. Deyir bax bax bu çəkilin dibindən Nəsib əmi. Bu tərəf Meşə əmigilin evidir. Deyir bax bax böyründən gedirsən. Bu Kürd aslanın evidir. Deyir bax sol tərəfdə. Sol tərəf Kürd aslanın evidir. Meşə əmigildən də heç deyil bir dənə bu qalıb. Biraz aşağıda Vahidin evi idi. Bizim o qabaq qonşunun adı nə idi? Tahir. Məşədi oğlu Əkbər, Tahir, Əvəz, deyir bax onların evidir. Uşaqlarla döydük. Tüfək götürüb gəlmişdi qapıya. Yox, bu əmsigilin evidir. Bax bu Tüfək də götürüb gəldi qapıya. Döydük uşaqları. O bax. eşidirsə. Bura Süleyman əmigilin evidir. Ha. Hə, bax sizin Yolda bizimki oradır. sizinki İldırımın evi deyir bax odur. Ha, deyir yarım çıx qalır. Ay sağ ol. Hə, bu Mən gələndə o bura elə deyildi, onun kimi idi. Bax buranı təzə dağıdıblar. Bax bura belə deyildi, yadına gəlir. Daşlarından istifadə eləyirlər də bəs. Ha. Bəs mən sana dedim ki, babagilin o baş tərəfdə o vaxtı qızıl qoyun bölürdü babam. Gel kaçma kaçma. Axtaranlar eləyir. Olar. Orada qızıl var idi. Hə, yox, orada qızıl var idi. Hə, olan olub, keçən keçib. Buranı dağıdıblar. Təzə. Ey, bax köçək məhəllədən qazılan səngər budur. Narın üstündə də var. Bura böyük kişi əmigilin evidir. Allah hamısına qəni-qəni rəhmət eləsin. Ey. Alırs xala yəqin bura dəfələrlə gəlib gedibdi. Bura Əmir əmigilin evidir. Bu Əmir əmigilin evidir. Allah onlardan da dünyasını dəyişmişlərinə rəhmət eləsin, qalanlara da can sağlığı versin. Onlardan da az qalıbdı qalanlar. Belə deyim, həyatdır da Allaha qurban olum. Bu böyük Şəmgilin evi. Böyük Şəmgilin də simet maşını var idi. Simetdən deyil, zaboru simetdən. Üzü belə Abbasın evidir aşağıdakı. Bax bu ağaçları mən anlaya bilmədim. Ey. İncirdir ya. İncirli. İncir oxşur. Tofiqə bax bu nə ağaçları idi ay Tofiqə. Bu yaman burada. Heç bu ağaçlardan mənim başım çıxmadı. De. Çox qəşəng ağac. Bax bu siz tərəfdən başlayırıq. Bax burada hər yerdə var. Hə, verəcəm, çayqə verəcəm. Bax o evi göstər, bax ona dəyməyiblər. Alış əmigilin evidir o. Hə, bax, bax, bu Alış əmigilin evi kimi. Hə, Alış əmigilin evidir. Bax o Təzəgülün evidir. Alış əminin qızı idi də, mən bilən. Elə idi. Gəlib çatdıq. Akifin evi təzə idi, deyin Akifin evində. Bax burada cənnət ev tikilmişdi. Bax bu Akifin evidir. Hansı bu? Akifdən də aşağı İmran əminin evi idi. O birisi də İmran əminin evidir. Bax bu Akifin evidir. Akif gelin məktəbində Qarencil var idi. Var deyil ha. Yolun qırağında. Hə, Deyil, Bayram ha. dedi onu be. Bayram. Hə, o da buradan belə də ki, Ora kimin evidir? Ora var qalıbdı elə. Hə? İmran əmigilin. Deyib sən dədəvinə. Bax belə kəndlilərlə də görüşdük, qəşəng görüşdük. Bilmem aslında. Elə bir nar dəyibdi. Əməlli başlı da gətirib, ey, bunu adam toxunmağı düzdür. Biraz meyvəsi quru olar. Öyle mi? Qoy yekəsin qırsın, bəlkə içi olacaq. İncirin üstündə dəymişi yoxdur. Yox. Hə, vallah bu kənd belə deyildi. Bu kəndin asfalt yolu, gözəlliyi var idi. Qonum, qonşu, gözəl, mehriban. Salam ay həyətimiz. Salam ay evimiz. Nə bilim, hər gələndə deyirəm. Bəlkə gələn dəfə gələndə görməyəcəm bunu belə. Bu da hovuzumuz. Belə Allaha qurban olum. Bir-iki dənə səs gəlir. Elə bilirsən ki, kəndin cəmaatı yerindədir. Elə bir dağdağan. Belə mazarı töküb bu betonu bura. Eşəkdən nar əmələ gəlib amma burada. O da Mamoğlu Məqsədgilin evidir. Keçmək olmur. Adam boydadır. Bir də adam ehtiyat eləyir. Hər şeydən, ilandan, çəyindən. Nə bilim, bu günlərə min şükürlər olsun. Ancaq, valla, gəldik, kəsirik, yerimizdəyik, yurdumuzdayıq. Allah dövlətimizin kürəyində dursun. Ali Baş Komandanın kürəyində dursun. Ey, tikilir kəndlər, şəhərlər. İnsanlar qayıdır hamısı yavaş-yavaş. İnşallah biz də qayıdarıq Allahın köməkliyindən. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Xudavənd Kərim Allah cəmi dünyasını dəyişmişlərimizə rəhmət eləsin. Qazilərimizə sağlam ömür versin. Gözəl tarix yaşatdılar. Uzun illərdən sonra. Nəinki bizə yaşatdılar. Bütün Azərbaycanı sevənlərə yaşatdılar. Bax bu gözəl tarixi. Hamıya da can sağlığı arzulayıram. Gözəl günlər arzulayıram. Gözəl qonşularım, can sağlığından hamı sağ salamat qayıtsın, gəlsin. Gözəl yerimizə, yurdumuza. İnşallah. Одно слово, я кричу, кричу, люблю и лечу, я к звездам лечу. Polkovnik keyfdədir. Halaldır. Leçu, uçuram. Əla. Burada kimin həyətidir bilmirəm. Nazlıqdır, qəşəng də nazlıqdır. Amma burada bir sürü də Allaha and olsun. İndi o Turaş deyim, nə deyim, da adını da elə mən dəqiq bilməsəm də, amma bir dəstə idi də, sürü idi, sürü. Çatdım adım. Bax belə dolandıq kəndi, kəsəyi, qaydırıq Ağdama. Gözəl Ağdama. Bax belə, burada Ağdam şəhəridir, Ağdam. Qəşəngdir, tikililər gedir, işlər gedir. Dedi yolun qırağında bax bax fikirləşsən. Zalatissi balkonu zadı. İşlər də gedir, gözəl də işlər gedir. Halaldır vallah. Allah qollarına qüvvət versin. Pollu yaşayış binasıdır. Pol. Bu da Ağdam Muamiri Muam Mərkəzi. Ağdam City Hall Otel reklamımız da var. Qəşəngdir. Mərkəz olacaq Gözəl hardakı Ağdam. icra hakimiyyətidir. Nə işləyirlər qardaş. Halaldır vallah. İş gedir. Qəşəng də belə deyim, diviziyyə var. Həyat qayıdır bir sözlə. Belə maşın burada. Bir belə əhali yaşayır. Biz gedəcəyik ya. Bax belə. Bax buralarda da hamısı. Gəzmək deyiləzətlidir valla. Gəzişirlər. Nə millət hamısı gəzir. Niyə də gəzməsin? Ey, həyətlərdə millət doludur. Hələ binaların altı boşdur. Boşdur, boşdur. Nasıl olsun? Ne var ki? Aksel. Dönək də bir yerdə mağazin buralardadır. Geldi ya. Hə, deyə bax meçidin arxası buradır. Düz mərkəz belə də. Direkt buradadır. Mağazin. Hə, buradadır. Burası gördüğü biz onu. Hamısı da bir-birindən yaraşıqlı, gözəldir valla. Ta, bir tane. Budur ey. Hər şey də var. Mağazini, zadı, hamısı. Bəyəti. Niyə biri qurxoz qalırsa sürtəsən. Onu gözləyirəm çıxsın. Əməlli başlı futbol gedir. Hə, maşallah, ey millət də valla. Şəhərdir də. Borodaqdan. Al market. Deyir maşınla gətirib al verirlər. O pomidor yer. Hə, qəşəng. Binaların hamısının da altı obyektlərdir. Ey, hə, vallah millət hamısı da qəşəng dincəlir elə. Qəşəng deyil, ləzzətdir. Bu da Araz market. Al market, Araz market. Maşallah, hər şey də var.